Mənim adım Aydındır, Qarasəhlə sərkiniyəm. Arası bir ay yarım bundan qabaq mənim belimdə sol tərəfdə gürcə ağrılara mələndi. Bir gün sonra çağırdıq, həkim iynə yazdı. Aldım, vurdurdum, iynəyi də vurdurdum, dərmən də istim xeyri dəymədi. Arasından arası bir həftə keçdi, başqa həkim yanına etdim. O həkim başqa iynə yazdı. Onu da vurdurdum, onu da xeyri dəymədi. Sonra mənə bir qohum məsləhət elədi, dedi, belə bir qardaş var, buraya gəlib, Etibar. Gəl, Etibardır, adı Etibardır, gəl onun yanına gedək. Nəsə gəldim, üstə gəldim, çıxdım. Bugünkü masaj hadisi mənim 6-cı dəfəmdir. 6-cı masajımda, 6 dəfə masaj elədi. Etibar qardaş, sağ olsun, canı sağ olsun. İndi bu üstə yermək yox, qaçmaq da bacarıyam hər şeydir. Taksinin sənəsində belə oturdu, onun arxasında qilin daxtarıya deyib, qilin küsün, o anam, anam xarab, 1-5-3 manat qazandı. Həmişə də onun arxasında oturanda da, ona görə, ağrılara görə maşında sürə bilməyirdi, onun arxasında otura bilməyirdi. Düz oturanda ağrılarının artırdı.